İctimai nəqliyyatda qiymətlərin artırılması tıxac probleminin həlli deyil. Onsuz da bütün sahələrdə qiymət artımları müşahidə olunur. Ehtiyacı olan, kasıb yaşayan əhalinin istifadə etdiyi ictimai nəqliyyatda da qiymət artırsaq, onların vəziyyəti biraz da çətinləşir. Mən hesab edirəm ki, bu düzgün çıxış yolu deyil. Bu sözləri Azxəbər.com-a açıqlamasında Milli Məclisin deputatı Elman Məmmədov son vaxtlar ictimai nəqliyyatdakı sıxlıq və gözlənilən qiymət artımına münasibət bildirərkən deyib. Deputat qeyd edib ki, müvafiq qurumlar bu sahədəki problemlərin həlli üçün işlər görür. Tıxac problemini həll etmək üçün müvafiq qurumlar var. Bakı Nəqliyyat Agentliyi və digər başqa qurumlar var. Hansı ki, onlar buna cavab deyilər. Zəhmət çəksinlər, otursunlar, baş işlətsinlər. İnkişaf etmiş dövlətlərdə tıxac problemləri ilə nə cür məşğul olurlarsa, bu cür problemləri necə aradan qaldırırlarsa, bunlar da yollarını tapsınlar. Problemi həll etsinlər. İndi bu sahənin mütəxəssisləri var. Bu sahəyə cavabdeh olan rəsmi dövlət qurumları var. Onlar məşğul olub cavab verməlidirlər ki, hansı addımlar atılmalıdır ki, bu tıxac problemi aradan qaldırılsın, deyə deputat əlavə edib.